5. dəqiqəsində kəpəz futbolçuları hesabı açırlar. Emin Əliyev müdafiənin buraxdığı boşluqdan maksimum istifadə etdi və Saşa Stamenkoviçi məhz belə məyus etdi. 1-0 hesab açılır İsmət Qayıbov adına Bakıxanov qəsəbə stadionunda və Kəpəzin vurduğu erkən qolla hesabda irəli çıxır qonaqlar. Görək bundan sonra nə əliyyətdə qalacaq. Son çempion tarixi derbidə hesabı gəncəllər açdılar. Mitreski